Emin Əmrullayev nazir postundan gedə bilər. Xəbərlər var. Bəli, xəbərlər var. Yaxın günlərdə hökumətin növbəti kadr dəyişiklikləri ola bilər. Məlumatı veriblər. Verilən xəbərə görə Elm və Təhsil Naziri Emin Əmrullayev nazir postundan kənarlaşdırılacaq. Onun Dövlət İmtihan Mərkəzinə rəhbər gətiriləcəyi gözlənilir. Orada yaxşıdır. Niyə orada məyər nələr baş verir, hamımız məlumatlıyıq. Mənbə bildirib ki, Əmrullayev mühüm postdan uzaqlaşdırılması təhsil sektorundakı mövcud vəziyyətlə bağlıdır. Məncə, repetitorları bu aktivləşməsi, fəallaşması elə Emindən əvvəl, Əmrullayevdan da əvvəl olan təhsil nazirinin vaxtında var idi. Amma düşünürük ki, növbəti nazir gəlsə, mən düşünürəm ki, bir repetitorlar üçün bir institut yaratmaq lazımdır. Məktəb, kolej, nəsə etmək lazımdır. Çünki onlar o qədər fəallaşıb, o qədər çox alıblar ki, demək olar ki, məktəb yoxdur. İnanın ki, məktəb yoxdur. Elm və təhsil sektoru büdcədən ən böyük vəsait alan istiqamətlərdən birisi olsa da, effektiv nəticələr yoxdur. Orta təhsil yenə repetitorluğun müdirə qalıb, bəli, 100 yox, 300%. Özə repetitorların xətrinə dəyir. Onların adını çəkeyim, o dəqiqə mənə spam atırlar. Canlı sağ olsun. Məktəb direktorlarının təyinatdakı subyektiv amillər, media sızan korrupsiya qalmaqalları, ha belə ali təhsil sistemində gözə dəyən uğurların olmaması ölkə rəhbərinin müəyyənləşdirdiyi siyasətin icra olunmadığını göstərir. Hələ məktəb rəhbərləri. Maraqlıdır. Məktəbin direktorunu ora təyin ediblər. O işə götürəni bunsuz niyə qəbul etmir? İllər öncə bundan əvvəl belə olmayıb. Əl-əl axtarıblar, ən yaxşı peşəkarı, mütəxəssisi, yəni müəllimlərdən, pedagoglardan gedir. İndi fərqi yoxdur. Kim olur olsun, bunu ödəməlidir. Bununla yanaşı, Əmrullayevin cəmiyyətin müxtəlif təbəqələrinə, xüsusilə də parlament üzvlərinə qarşı sayıqsız münasibəti də ona qarşı inamsızlıq yaradır deyə mənbə vurgulayıb. Xatırladaq ki, noyabrın 1-də Gürcistan sarayında keçirilən təhsil forumunda qalmaqal baş verir. Medianın yazdığına görə Milli Məclisin Elm və Təhsil Komitəsinin üzvləri tədbirə dəvət olunmaması ilə yanaşı, orada iştirak edən deputatlara qarşı hörmətsiz davranış onların forumu yarımçıq tərk etməsi ilə nəticələnmişdir. Bilirsiniz nədən? Yenə də deyirəm, bunları edən onların güvəndiyi repetitorlardır. Onlar deyir ki, qorxmayın, biz sizin arxanızda dayanmışıq. Qoy təhsil, məktəblər uçurumun kənarında dayansın. Bir dənə belə vuraq, geçsin, bizə təhsil lazım deyil. Bəli, artıq biz bu vəziyyəti yaşayırıq. Məndən bu qədər Sara Səfra Bahadurdan.